Bismillahirrahmanirrahim. Rabbi şahli sadri ve yassirli emri ve hlul ugdeten min lisani yefkahu kavli. Ramazan ayının günlerindeyiz. Bütün dünya Müslümanlarını, müminlerini, özellikle de Gürcistan'da yaşayan Müslüman, mümin, bacı kardeşlerimizin hamısını mübarek günlerini tebrik edir. Yüce Allah'tan tuttuğuları orucuların kabul dualarının müstecab, hacetlerinin kabul olmasını diləyirəm. Ve Allah Teala bütün xəstələrə, şəfa, dərdi olanlara dəva inayət eyləsin. Ramazan ayında olan əsas mövzularından biri də israf mövzusudur ki, bu mövzuda qısaca da olsa, siz əziz möminlərlə bu məsələ barədə danışmaq istərdim. Müqəddəs dinimiz, İslam dini, İlahinin insanlara bəxş etdiyi bütün nimətləri və həyatın bütün gözəlliklərini icazə verilən qaydada istifadə etməyi rəva və halal, normadan artıq istifadə etməyi isə haram və qadağan buyurmuşdur. Çünki hər bir şəxsin öz şəxsi imkanı və maddi gücü ilə cəmiyyət qarşısında bir vəzifəsi vardır. Əgər hər bir şəxs öz maddi imkanını və gücünü düzgün səviyyədə, cəmiyyətdə istifadə etmirsə, bu deməkdir ki, həmin şəxs cəmiyyətə zərbə vurur. Müqəddəs kitabımızda ayət-i kərimədə buyurur ki, وَاَنْفِقُوا فِي سَبِيلِ اللّٰهِ وَلَا تُلْقُوا بِعَيْدِيكُمْ اِلَى التَّحْرِكَ Malınızla Allah yolunda, malınızı Allah yolunda xərcləyin. Özünüzü öz əlinizlə təhlükəyə atmayın. Yəni, qazandığınız, öz əlinizlə zəhmət etdiyin, zəhmət çəkib qazandığınız pulunuzu, maddiyyatınızı xəsislik edərək və yaxud da alış-verişinizdə aldığınız mallarda israf edərək özlərinizi günaha salmayın. Bu ayət-i kərimənin şənin uzunu haqqında Əbu Əyyub Ənsari belə nəql olunur ki, bu ayə Mədinədə olan ənsarlar haqqında nazil olmuşdur. Deməli, bilirsiniz, Həzrəti Peyqəmbərimiz Məkkə şəhərindən Mədinəyə hicrət etdikdən sonra ənsarlar, yəni Mədinə sakinlərinə ənsar, köməkçi və yardımcı deyildi. Və həmin ənsar əlbəttə ki, öz mallarını, mülklərini, əlində olan hər şeyi Məkkədə buraxıb Mədinəyə hicrət etmiş müsəlmanlar, yeni müsəlmanlara öz mallarının müəyyən hissələrini verdilər. Onlara maddi kömək elədilər, onlara maddi dəstək etdilər. Əlbəttə, bundan sonra müsəlmanlar, həmin ənsarlarla müsəlmanlar çox zamanlar keçdikdən sonra bir-birlər gizlincə əlbəttə söhbət edərkən deyirdilər ki, əgər biz İslamın, yəni mühacirlər Mədinəyə gələrkən öz mallarımızdan onlara verməsəydik, öz pulumuzu, öz sərvətlərimizi qoruyub saxlasaydıq, indi əlbəttə ki, bizim malımız və mülkümüz daha çox olardı, deyə düşünürdülər və bu ayət-i kərimə onlar haqqında nazil oldu ki, xeyr, bu belə deyildir. Çünki insan malını qazanır öz zəhməti ilə, alın təri ilə, amma onu düzgün xərcləmək də ilahinin dediyi qaydada olmalıdır. Və ənfiqu fi səbidillah, Allah yolunda, yəni deyilən Allahın dediyi qaydalarda infaq və xərclənmə olmalıdır. Əlbəttə ki, Allah yolunda düzgün xərclənilmirsə, o zaman o xərc israf sayılır. Başqa birisi Rağib İsfahanı deyilən bir şəxs var, bu lüğət alimidir, yəni kəlimələr haqqında izahat verən bir alimdir. O yazır ki, ümumiyyətlə, hər bir işi ki, insan tərəfindən icra edilir, o normadan artıq olarsa, o israf adlanır. Demək, buradan başa düşülür ki, İsraf yalnız düzdür bizim dilimizdə və leksikamızda adətən israf maddi şeylərlə bağlı olur. Yəni, məsələn, çox alış-veriş elədin, çox şey aldın, çox şey yedin, bu şeylərə aid edilir. Amma israfın isə məlum olur ki, böyük bir anlamı və mənası var. İsraf insanın zamanı da israf ola bilər, insan işləməkdə də israf edə bilər, çox bir şeydə, hər bir işi ki, insan tərəfindən qoyulan insanın normadan artıq icra edilirsə və olursa, O, israf sayılır. Bu zamana da aid edilir, yeməyə də aid edilir, alış-verişə də aid edilir, həyatın hər bir hissəsinə aid edilir. Əlbəttə ki, mənəvi hissələrdə israf yoxdur, dualarda israf yoxdur. Yəni, bir şəxs deyilməz ki, mən dua etməkdə israf edirəm və yaxud da ibadə. Əlbəttə, insan bütün həyatındakı mərhələləri düzgün səviyyədə bölməsi lazımdır.
Başka Kur'an-ı Kerim ayesinden okuyor ki kulu veşrebu ve la tusrifu innallaha la yuhibbul musrifin. Yiyin için ey beni Adem evlatları ama israf etmeyin. Çünkü Allah israf edenleri sevmez. Yani Allah hakikaten israf eden bendeleri sevmir ve onlardan hoşnut gelmir. El-musrifinehum ashabun nar. Bu da ayeti kerimedir. İsraf edenler, haddini aşanlar, normadan çok kul istifade eden şahslar, onlar ateştedirler. Yani bu ayeti kerimede de gösterilir ki, haddini aşanlar cehennem ehli olanlardır. Ona göre de israf doğrudan da çok dakik, dikkat edilmeli mövzulardan biridir. Hususiyle de Ramazan ayında, bir aylıkta bazen israflar daha çok nezere çarpır ve bunu hem zaman cihetinden, hem maddi, hem alışveriş ve başka cihetlerden de bunu görülür ki, insan israflara yol verir. Bu da yol verilmemelidir. Bazen görürsen ki evde pişirilen Ramazan ayında insan aç olduğu için alışverişe giden de lazım olmayan şeyleri daha çok alır. Veyahut evde yemek pişirilirken, evde yemek pişirilen şahs özü doğrucu olduğu için, ac olduğu için başka cür yemekler pişirilir ve ahırda da görürsen ki iftar zamanı yemek az yedir, nezarda tutulan miktardan daha çok az istifade olur ama kalanlar ise hamısı ne olur? Hamısı harap olarak zibilliğe atılır. Elbette ki bu kabul olunmaz bir faktör. Dünyanın birçok ülkelerinde, elbette ki Avrupa'da da bilirsiniz, israfı tuğyan eden ülkelerinden biridir Almanya. Çok teessüfler olsun ki bu israf inkişaf edilmiş ve refah olan ülkelerde daha çok nezara çarpılır. Bilirsiniz ki bu Avrupa'da veya başka ülkelerde israfın karşısı alırlarsa dünyanın her bir tarafında olan insanlar tok halında yatabilir, tok halında hayatlarını sürebilir. Ama çok təəssüf olsun ki, bəzən insanlar, mən zəhmət çəkmişəm, qazanmışam, özüm bunu istifadə edə bilərəm, çox almışam, buna kim nə deyə bilər? Əlbəttə, kimsə nəsə deyə bilməz. Amma ilahinin bu barədə bizə olan əmirləri qətidir. Yəni, bir şəxs lazım olmayan bir şeyi aldıqda və ya lazımı miqdarından daha çox aldıqda bu israf sayılır. Və ya ona lüzumlu olmayan bir şeyi aldıqda o da israf sayılır. Ona göre de Kur'an ayetlerinde var ki İnnallâhe lâ yehdi men huve musrifun kezzâ. Hakikaten bu ayeti kerime daha şiddetlidir. Allah Teala yalanı adet eden ve israf eden haddini aşan şahsları hidayet etmez. Yani Allah'ın hidayeti olmadan yolu, hakikat yolunu tapmak çok çetindir. Yani Allah'ın düz yolunda olmak, yani israfkar olmamak demektir. Eğer biz hayatımızda, yaşayışımızda israfkarıksa, zamanımızı, yiyeceklerimizi, giyeceklerimizi, etrafımızda, evimizde olan eşyaları, her bir şey buna ait edilebilir. İsraf ediriksa, demeli biz hala o hakiki hidayette değiliz. Allah haddini aşanların yanında değil. Ama Allah Teala Kur'an-ı Kerim'in başka ayetinde buyurur ki, bilirsiniz, İsrafın əksi cimrilik və az istifadə etmək. Bəzən belə düşünür. Bəzən isə insanlar suallar verirlər ki, bəs necə eləyik, biz keyfiyyətli mal almayaq və yaxud da qiymətli bir şey almayaq. Xeyr, hər bir insanın özünün tutumuna görə alacağı şeylər var. İnsan onu da almalıdır. Amma din israf etmək, az almaq demək deyil. Və ya qənaət etmək, az almaq, az istifadə etmək deyil. Və yaxud da israf etmək, bir şeyi almamaq demək də deyil. İnsan hər bir şeyi almalı, istifadə etməlidir. Öncə dediyimiz kimi, müəyyən normada və qaydalarda. Ayə buyurur ki, وَالَّذِينَ اِذَا أَنْفَقُوا لَمْ يُسْرِفُوا وَلَمْ يُقْتَرُوا وَكَانَ بَيْنَ ذَٰلِكَ قَوَامًا Allah buyurur ki, onlar mallarını xərclədikdə, nə israfçılıq, nə də xəsislik edər. Bu ikisinin arasında daha, bu ikisinin arasında orta bir yol tutanlardır. Yəni Allah Taala xəsisliyi də, bilirsiniz dinimizdə xəsisliyi də inkar olunmuş, qəbul olunmayan bir faktordur. Yəni müsbət deyil, mənfi bir haldır, mənəvi haldır. Əlbəttə, israf da ondan daha şiddətli bir haldır. İnsan bu iki halın ortasında alışveriş edərkən və ya bir malı istifadə edərkən
nə israf etməli, nə də xəsislik etməlidir. Ki, insan ailə üzvlərinə həddindən artıq əziyyət versin, lazımından həddindən artıq az alsın ki, biz israf etməyik, əlbəttə bu da bəyənilmir. Hər kəs öz ailəsinin xərclərini bilir və buna görə də oruç tutduğumuz zaman bu mövzulara daha diqqətli olmalıyıq. Əlbəttə, israf mövzusu çox geniş bir mövzudur. Zaman israf barəsində, növlər barəsində, müxtəlif barədə, amma bu az vaxtımızda qısaca da olacaq istədim ki, bu Ramazan ayında özəlliklə israfsız bir Ramazan keçirəm. İsrafsız. Çün Ramazan bizi islah edən bir aydır. Bizim mənəviyyatımızı yüksəldən bir aydır. Əziz müminlər, bu ayda israfsız Ramazan adı ilə başlayalım. Necə ki, bir dəfə danışanda Quranlı Ramazan həm də ikinci olaraq israfsız Ramazan olsun. Hər günümüzü israfsız başlayaq və israfsız da sona yetirək və bu Ramazanda öyrənəlim israfdan uzaq qalmağı və həyatımızın o biri günlərində də bunu həyatımıza tətbiq edəlim. Təhiyyətən ləkum və səlamu aleykum.